Prezident İlham Əliyev Professor Teymur Bünyadovun vəfatı ilə bağlı nekrolog imzalayıb. Nekrologda qeyd olunub ki, Azərbaycan elmi ictimaiyyətinə ağır itki yüz verib. Respublikanın qocaman tarixçi etnografı, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü, əməkdar elm xadimi, tarix elmləri doktoru Professor Teymur Əmraslanoğlu Bünyadov 2022-ci il aprelin 8-də ömrünün 95-ci ilində vəfat edib. Teymur Bünyadov 1928-ci il yanvarın 20-sində Qazax rayonunun 2-ci Şıxlı kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra o 1946-1951-ci illərdə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsində ali təhsil alıb. Elm xadimi 1955-1993-cü illərdə Azərbaycan Elmlər Akademiyasının Tarix İnstitutunda elmi işçi, baş elmi işçi və şöbə müdiri vəzifələrində çalışıb, 1993-cü ildən ömrünün sonuna dək Azərbaycan Milli Elmlər Akademiyasının hazırki Arxeologiya, Etnografiya və Antropologiya İnstitutunda Tarixi Etnografiya Şöbəsinin müdiri olub. Teymur Bünyadovun uzun müddətli səmərəli fəaliyyəti yüksək qiymətləndirilib. Azərbaycan elminin inkişafında xidmətlərinə görə o, şöhrət və şərəf ordenləri ilə təltif edilib. Görkəmli alim, səmimi insan Teymur Bünyadovun xatirəsi onu tanıyanların qəlbində həmişə yaşayacaq deyə nekroloqda qeyd edilib.